Salamlar değerli izleyiciler, zəhmət olmasa videonu bəyənin ki, xəbərlər hər kəsə çatsın və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Dünyada və ölkəmizdə aparılan tədqiqatlardan əldə olunmuş nəticələrin təhlili bir daha göstərmişdi ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlarından qorunmağın ən effektiv yolu vaksinasiyadır. Bugün ölkəmizdəki sabit epidemioloji vəziyyətə aparılan vaksinasiyaya borcluyuq. Bir daha bütün vətəndaşlarımızı vaxt itirmədən vaksinasiya olunmağa çağırırıq. Oxu24.com xəbər verir ki, bu fikirlər Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin yaydığı birgə məlumatda bildirilib. Unutmamalıyıq ki, vaksinasiya ilə yanaşı fiziki məsafənin saxlanılması, maskalardan istifadə və əl təmizliyi kimi qaydalar virusun variantından asılı olmayaraq, xəstəlikdən qorunmağın dünyada və ölkəmizdə normal həyata qayıtmağın yeganə yoludur. Pandemiyanın sonunu görmək və gələcəyə sağlam addımlamaq üçün mütləq peyvənd olmaq, məlumat da qeyd olunub. Qeyd edək ki, Azərbaycanda koronavirusun delta ştammı aşkarlanıb.